Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün şehit olan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Kazımov Anar Rüstəm oğlu Əslən Şəmkir rayonundadır. Oxazın əldə etdiyi məlumata görə Anar Kazımov 16.02.2004-cü ildə rayonun Qaracəmirli kəndində doğulub. O bu ilin aprel ayında Şəmkir hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılıb. Hazırda doğulduğu rayonda şəhidin dəfni ilə bağlı hazırlıq işləri görülür. Anar Kazımovun nəşinin nə vaxt rayona gətiriləcəyi hələ ki məlum deyil. Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri avqustun 3-ü səhər saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini intensiv atəşə tutub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüznünə başsağlığı verir, onlara səbir diləyir. Allah rəhmət eləsin.